Salam dəyərli izləyicilərimiz. Bugün sizə patientimiz Nuranə ilə əldə olunan uğurlu nəticəmiz haqqında danışmaq istəyərdik. Bir il öncə patientimiz ürək döyümə, tərləmə, halsızlıq, əzginlik, saç dökülməsi, qol çiyin nahiyəsində ağrılarla daxil olmuşdu. Alınan nəticələrə əsasən patientdə tireotoksikoz, zəhərli zob diaqnozu qoyulmuşdur və müalicə fonunda patientimizdə irəliləyiş, nisbi yaxşılaşma əldə olunmuşdur. Hal-hazırda patientimiz sadəcə profilaktik bir müayinə üçün gəlibdir və istərdim ki, öz fikri ilə sizlərlə bölüşək. Mən bir il öncə, deməli, saç dökülməsi, daha sonra isə şiddətli ağrılarım, çiyin ağrılarımla əlaqədar olaraq Aytən həkimiyə müraciət elədim. Aytən həkimi Instagramda izləyirdim və oradan Aytən həkimi müraciət elədim. Daha sonra isə Aytən həkimi mənə analizlər verdirdi və analizlərdən sonra, bir il sonra uğurlu nəticələr əldə olundu və indi isə o ağrıların heç biri qalmıyor və hər kəsə Aytən həkimimi tövsiyə edirəm. Dəyərli patientlər, son zamanlar sizdə ürək döyünmə, tərləmə, halsızlıq, arıqlama, əsəbilik, gözün önə doğru qabarması əlamətləri müşahidə olunursa, təcili sürətdə həkimə, endokrinoloqa müraciət edin. Siz vaxtında müraciət edərək zəhərli zobun ağırlaşması olan ürək damar çatmamazlığının qarşısını almış olarsınız.